Bakı şəhəri Bakıxanov qəsəbəsi, Axundzadə küçəsi, ev 36 ünvanında qeydiyyat dolu. Bəlkə bircə gündə yaşamayıb o ünvanda. Amma 1996-cı ildə düz 21 ildir ki, Bakı həbsxanasının sakini idi. 24 yaşında türməyə düşdü. Ləqəbi Gürcü dilində tərcümədə ürək olan Lotuquli 1970-ci ilin avqustun 28-də Gürcüstanın Dmanisi rayonunun Məmişli kəndində anadan olub, Nərman kişinin evində. Elə həmin kənddə də orta təhsilini alıb, 90-ların əvvəlində taley onu Bakıya gətirib çıxarmışdı. Özü də tək yox. Sonradan Otar Marnuelski, ləqəbi alacaq dostu ilə birlikdə, amma onlar oğru deyildilər. Ham onları Nadir Səlifov və Otar Bədəlov kimi tanıyırdı. Otarın çox sevdiyi dostu, Gürcü dilində ürək çağırması, o vaxtlar adi dost jesti idisə, illər sonra bu ad onu kriminal ləqəbi kimi şöhrət qazanacaqdı. Nadir ilk cinayətini 1994-cü ildə törədir. 1995-ci ilin məhkəmənin hökmü ilə 15 il müddətinə azadlıqdan məhrum edilir. 2001-ci ilə qədər Bayıldə cəza çəkir. Həmin ilə onu Böyük Şordakı 6 saylı cəza çəkmə müəssisəsinə köçürürlər. Amma ona qədər də artıq Nadir qanuni uğru adını almışdı. Bu adı ona 2001-ci ildə elə həmin Bayıl həbsxanasında Raul və Ceyran Rustaviski adlı qanuni uğrular vermişdilər. Həbsxanadan çıxmasına sayılı illər qalmış, Quli başqa ittihamla üzləşir. O ayrı-ayrı şəxslərdən qanunsuz pul tələb etməkdə və daha bir neçə cinayətdə suslanır. 2005-ci ildə hakim Abidin Aydınbəyovun sədrliyi ilə keçirilən məhkəmədə Qulinin cəza müddəti artırılır və o Qobustana qapalı həbsxanaya köçürülür. Amma buna qədər Quli Azərbaycan kriminalitetlərin böyük əksəriyyəti ilə düşmən idi. Söhbət ondan gedir ki, hələ Bayıldə yatarkən hamının böyük qardaş kimi tanıdığı Səbrabatlı Hikmətə əl qaldırmışdı. Bu fotoya diqqətlə baxın. Quli Hikmətlə bir yerdədir. Çox mehriban görünürlər. Amma nələr baş verdi ki, onlar düşmənə çevrildilər. Bu sir xuda olaraq qalır. Məlum olan isə budur ki, zaman 2003-cü ilin may ayı, məkan Moskva Azərbaycanlı iş adamı Şamil Qurbanovun 7 gözəl restoranı. Burada suxotkaya yığışan Azərbaycanlı avtortetlər, Səbrabatlı Hikmət, Masallı Mamet, Ağbaş Çingiz, Nardalanlı Seymur, Rövşən Lənkaranski və Əli Zabradiski Qulinin oğru adının əlindən alınması barədə necə deyərlər, fətva verirlər. Qərar keçmiş SSR-in bütün zonlarına göndərilir. Elə bununla da müharibə başlayır. Əslində isə müharibə çoxdan başlamışdı. Bir qədər əvvəl Moskvanın Kutuzov prospektində yerləşən Takebarda Qulinin ən yaxın dostu Otar qətlə yetirilmişdi. Oğullar arasında müharibə də bu hadisədən sonra başladı. Otar aradan götürüldükdən sonra Lotuqulini qətlə yetirmək məsələsi ortaya çıxdı. Onun böyük qardaşa əl qaldırmasını heç kim bağışlamaq istəmirdi. Həmin tapşırığı isə Lotu Moment verir. Amma yaddan çıxmışdı ki, Moskvada bir Marnuel qruplaşması var ki, onlar əslən bu rayonda olan Otara az qala Allah kimi baxırdılar. Ona görə də Marnuel qruplaşması Otarın qanını yerdə qoymamaq üçün bir neçə Azərbaycanlı avtortet qətlə yetirilir. Elə Hikmətin qətli də bu qruplaşmanın üstündə qalır. O vaxt Moskva şəhəri Şimal Dairə Prokurorluğunda Hikmətin çox ciddi şəkildə hazırlanmış, sifarişi qətl nəticəsində öldürüldüyünə şübhə etmirdi və onlar haqlı idilər. Lotu Hikmətin güllələnməsi hələ 2003-cü ildə Moskvada törədilmiş iki sifarişli qətllər bilavasitə bağlı sayılır. Həmin ilin martında iki naməlum şəxs Kutuzov prospektindəki Takebarına yaxınlaşmamış içəri girməmiş, elə vitrinin o üzündən atəş açaraq masa arxasında oturanları güllələmişdilər, eləcə də Otarı. Peşərə gecə klubunda daha bir Azərbaycanlı, qanuni oğru Mir Seymur Abdullayev güllələndi. İki killer onun dostu İlyas Babayevi elə klubun zalında qətlə yetirdilər. Hər iki cinayətdə iki killer vardı. Bu Qulinin cavabı idi. Çünki Seymur da Qulinin adının əlindən alınmasına səs verənlərdən biri idi. 2006-cı ildə Quli qanuni oğru adını bərpa edir. Buna isə Ted Xasanın klanının dəstəsi ilə nail olur.
Məsdedin iştirakı ilə kəsilən sxotkada Qulinin adını özünə qaytarırlar və bundan sonra Qulinin mövqeyləri möhkəmlənməyə başlayır. Artıq Qulinin özü belə bəzi Azərbaycanlı avtoritetlərə qanuni uğru adının verilməsini təşkil edir. Məsələn, Quli 2011-ci ildə Skype vasitəsilə Rafət Əli Bayramlı Nitski və Ceyhun Gənci Nitskiyə bu adı verib. Bir qədər əvvəl isə Quli Vaqif Süleymanov və Rəşad Gənci Nitski güclərini bir araya gətirir. Vaqif və Rəşad Moskva regionundakı iri bazarlara nəzarət edirlər. Qulinin nüfuzu onların gücünə güc qatır. Amma bütün bunlara rəğmən, Rövşən Lənkəranskin qətlindən sonra Qulinin özünə qarşı da böyük bir güc formalaşır. Söhbət Cavitdən, Datu Ağcabədən iski ləqəbli qanuni oğru Cavit Məmmədovdan gedir. Maraqlıdır ki, Cavidi Yunan oğru klanı və Detxasanın tərəfdarları dəstəkləyir. Bundan başqa Abxaz klanı da başda Pıza ləqəbli qanuni oğru Raul Başçıba olmaqla Cavidin arxasındadır. Yadınızdadırsa, bu yaxınlarda Qulinin 3 nümayəndəsi Rəşad İsmailov, Niko Qarninski və Roman Staropolski Pızanı Abxaziyada döyməyə cəhd edirlər. Bu barədə Lentaz yazmışdı. Nəticədə Pıza atəş açaraq Rəşad və Nikonu yaralamışdı. Eyni zamanda qanuni oğru Dato Kutayski, Laşi Celladizi və Zaza Ambuladizi də Cavidi dəstəkləyir. Sonuncu 3 nəfər kifayət qədər nüfuzlu qanuni oğru sayılır.